Yaxşı keçir. Havaları girəmi? Bəli, bəli. Çox gözəl keçir. Liftiniz saat 12 girişdir. Nəyimiz? Liftiniz. Yox, bütün keçəni və bütün səhəri. Bizdə ancaq saat 12 girişdir. Neftçi yenə uduzdu. Dublyorlar heç heç oynadı. Amerika'da işsizliğin sayı artır. Cənniklər, ən laf ağını çıxardıblar, valla. Yaxşı, deyirəm gəlin, tanış olaq, elə deyilmi? Elədir. Başlayaq Qaraş müəllimlə. Qaraş. Qaraş müəllimlə. Qaraş müəllim bizim qonşumuzdur. Avto profilaktorinin müdürüdür. O ki qaldı, qərib müəllimə. Qərib müəllim. Qəmbər müəllim. Qəmbər müəllim, bağışlayın, siz deyirəm Qəmbər müəllim, daha doğrusu müəllim yox, doktor, həkim, zdravoxraneniyə sahəsində işləyir, yaxın dostumuzdur, yoldaşımızdır, can ciyərimizdir. Çox sağ ol, hoş Surxayzadəni təqdim eləməyə mənə belə gəlir ki, ehtiyac yoxdur, onu hamınız tanıyırsınız. O ki qaldı mənə, mən də ki, qızın fundamental surətdə atasıyam. Mən də oğlanın atasıyam. Qəşəng. Çox şadam. Bu professor müəllim bizim ailənin ən əziz, ən yaxın dostudur. Bu da bizim ailənin şairi, sevimli şairi. Qəşəng. Əzizimizdir. Qəşəng. Yaxşı şeirlər yazır. O ne? Bu yaxında qət təzə kitabı çıxır. 150 qram. Yaxşı şeirlərdir. Təzə deyilə. Xaç edirəm. Çox şadam. Bağışlayacağım səbiri. Sağ olun. Mən çox şad olaram. Ne qədər poetik bir ifadə xəmirimizin mayası. Bəs bu? Mən də Surxayzadə müəllimin uşaqlıq dostuyam. İcazənizlə. Götürün, götürün. Buyur, buyur. Yəni, icazənizlə. Başaqlı. Prop snimat eləyim. Yaxşı, otur da. Təşəkkür edirəm, cəni. Təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Bazar rövhələri. Nə? Bazar? Üzür istəyəm, yox, Xəzər, Xəzər. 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 Təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Resenziya çıxır kitabınız haqqında? Yox hələ, kitab təzə çıxar. Fərasətli şairin kitabından qabaq gələk onun resenziyası çıxsın. O necə olur elə? Gələk resenziya yazan əvvəldən görəsən necə lazımdır, hörmət edəsən ya da ki, ya da nə? Ya da gerek bir zorba adamın olsun veyahut bir zırpı yerde işleyen tanışın olsun ki resenze yazan da bırakan da bilsinler ki belki sen de haradasa bir yerde işledin ve onların da sana bir işi düştü. Yaxşı. Dünyanın işini bilmek olmaz. Yaxşı. Təşkil edelim. Bir defa baktınız olsa gelersiniz yarıma ölkənlə doğanağın mehriban münasibətləri haqqında sizə leksiya çox sağ olun. Çox sağ olun, çox sağ olun. Bu kitabdan haradan almaq olar? Taza bazardan. Bazardan? Ha, var, lafakta o. Mən özüm sizə bağışlayaram. Bağışlayaram.
Meneler, çoktan sizinle tanış olmak istiyorum. Bilirsiniz, benim Jigulim'in kardanvalı sıradan çıkıldı. Yine bir yalnız zaten. Profesör. Profesör, ben çoktan defülte taklarım ki sizinle bir yakınlı öleyim. Eşitmişim sizin işte bir balaca yer açılır. Benim kala oğlum çok merifetli. Çok merifetli oğlandı, bacarıklı oğlandı. Nodar müəllim. Nodar müəllim. Nadir müəllim. Hə, Nodar müəllim. O, mən quru balıq üçün hava axısını rahat edə bilərəm. Qız oğlan unuduldu, nə olsun ki nə? Zahı təzə tanışlıq düşdü yerinə. Biri bazar komtafdi, o biri həkim. Heyirli elçilikdən kimin giyər kim? Heyirli elçilikdən kimin giyər kim? Varam bir elçiliyə, heyli olmayan elçiliyə ayaq basmaram. İnstituta yol açdı elçinin biri, o bunun için boşaldı.